Elhamdülillah ve salatu ve selamu ala Resulillah ve ala alih ve ferecehu şerif ve razakanallahu rüyete. Aziz müminler, aziz kardeşler, çok şükürler olsun Allah'a ki Allah tebarek ve teala bu günü yaşamağı bizlere nasip eledi. Siz aziz müminlerle geldik bir yerde, Allah evinde, müqəddəs mekanda fəzilətli əməllərin ən fəzilətlisi olan cemaat namazında iştirak elədik. Allah təbarik və təala bizim bu kiçik əməllərimizi böyük əməllər cərcəsində qəbul eləsin inşallah. Amin. Və sizlərlə burada yalan haqqında söhbət edirdik və yalanın nə dərəcədə pis bir iş olduğunu və Allah təbarik və təalanın yalana olan münasibəti, yəni yalan haqqında lənətullahi ələl-kazibin, Allah lənət deyib yalan danışanlara və Həzrət Peyğəmbərimizin hədislərini bölüşürdük sizinlə ki, Həzrət Peyğəmbərimiz yalanın nə dərəcədə pis olmasını, hətta zarafatla da, hətta kiçik bir şeyə görə də gərək insan nə eləməsin, yalan danışmasın. Və məxsusən möminlərin yalandan uzaq olması, mömin ümumiyyətlə Allaha iman gətirmiş şəxs, ibadət əhli ümumiyyətlə yalan danışmamalıdır. Yəni bu barədə çox hədislərimiz var ki, yəni möminin xüsusiyyəti doğru danışmaqdır, doğruluqdur. Yalan möminə, imana sığmır, imanla bir yerdə uyğun gəlmir. Bir gün bir nəfər gəldi Həzrət Peyğəmbərimizin yanına, soruşdu Həzrət Peyğəmbərimizdən ki, ya Rasulallah, mömin qorxaq olar? Həzrət buyurdu ki, bəli, olar. İndi bu barədə ola bilər təəccüblənək ki, möminin qorxaq olması nə dərəcədə doğrudur, belədir. Təbii ki, həmişə qorxaqlığından söhbət gedmir. Yəni, söhbət odur ki, mömin bəzən qorxaq olur və onun qorxaqlığı da yəni, alqışlanılmır, yəni, bəyənilmir. Sadəcə imanının zəifliyindən qorxaqlığı da olur. Aydın oldu hamıya. Yəni, bir nəfər möminin qorxaq olması onun imanının yoxluğuna dəlalət eləmir. Yəni, demək olmaz da bu mömin deyil, qorxaqdırsa mömin deyil. Mömin də sadəcə imanı zəifdir. Ona görə qorxaqlığı var. Həzrət Peyğəmbərimizin bu sözü ilə yəni bizə əsas verməsin ki, daha bundan sonra Peyğəmbər buyurub ki, mömin qorxaq olar, deməli mən hələ qorxaq olsam, mələ olacaq. Yox, elə deyil. İmanın zəifliyindən olacaq insana gəlib, mömin qorxaq olsa. Bu belə. Soruşdu ya Rasulallah, mömin qorxaq olar, buyurdu ki, bəli, olar. Soruşdu ki, ya Rasulallah, mömin xəsis olar, xəsis yəni simizlik, simizlik eləyən. Yəni, o adamdır ki, İstəyir ancaq özünün olsun, ancaq mənim olsun. Mən yiyim, qazanan mən olum, xərcləyən mən olum, belə deyək də, hər şey mənim olsun. Yəni, bu öz varıdır və heç kimə də vermir. Ancaq elə istəyir ki, özü içsin, özü istifadə eləsin. Buna deyərlər ki, xəsis insan. Bizim də bilimizdə də istifadə olunur, simizlik deyirlər də buna. Bəli. Həzrət Peyğəmbərdən bizdən soruşdular ki, ya Rasulallah, mömin simic xəsis olarmı? Həzrət buyurdu ki, bəli, xəsis də olar. Yəni, onlar bu demək deyil, mömin elə bundan sonra xəsis olsuna icazə verilir. Sadəcə yenə də həmən məsələdir ki, yəni möminin xəsisliyi onun imanının zəifliyi deməkdir. Yəni, imanı yerində mükəmməl deyil, kamil deyil ki, o xəsislik eləyir. Yəni, əgər bir nəfər mömin xəsislik eləyirsə, deməli, onun imanı yoxdur demək deyil. Mömindir, imanı da var, sadəcə zəifdir imanı. Və nəhayətdə Həzrət Peyğəmbərimizdən soruşdular ki, ya Rasulallah, mömin yalan danışarmı? Həzrət Peyğəmbərimiz buyurdu ki, xeyr, danışmaz. Mömin yalan danışmaz və əsas da gətirdi Həzrət Peyğəmbərimiz ki, ona görə mömin yalan danışmaz ki, yalan danışmaq münafiqin xüsusiyyətlərindən, əlamətlərindəndir. Münafiq o insandır ki, ikiyüzlü. O insanlara deyilir ki, bizim dilimizdə ikiyüzlü də. Yəni, o zamanında, Həzrət Peyğəmbərimizin zamanında belə insanlar var idilər. Bunlar zahirdə gəlirdilər Həzrət Peyğəmbərimizin yanına, deyirdilər ki, biz iman əhliyik, möminik, amma gedirdilər arxada öz işlərini görürdülər. Bunlar kimlərdir? Bunlar münafiqlərdilər. Və münafiqin neçə dənə xüsusiyyətləri var ki, hədislərdə xüsusi qeyd olunub, münafiqin xüsusiyyətlərindən biri yalan danışmaqdır və yalan danışmaq məhz möminə yox, münafiqə aid olan xüsusiyyətlərdəndir. Ona görə də, əgər bir nəfər mömin, dedik mömin qorxaq olar, Peyğəmbər buyurdu ki, olar. Düz, mömin xəsis olar, olar. Yəni, bu şeylərin, bu xüsusi, bəyənilməyən xüsusiyyətlərin mömində olması onların, o möminin imanının yoxluğuna dəlalət eləmir. Sadəcə var, imanı zəifdir. Amma birdən mömin yalan danışarsa, Peyğəmbər buyurdu ki, yox, mömin yalan danışmaz. Niyə görə? Çünki yalan danışmaq imanın xüsusiyyətlərindən, möminin xüsusiyyətlərindən yox, münafiqliyin xüsusiyyətlərindəndir. Yəni, yalan olan yerdə imandan söhbət gedə bilməz. Yalan danışan mömin deyil.